Nəticədə göz qabağındadır. Mən burada gəldim, bəli. Rəhmətli Cahangir Rüstəmov, hərbi hissə komandirimiz Polkovnik Cahangir Rüstəmov məni bura göndərdi. Çünki 6 avqust 92-ci ildə Mutudar ermənilər tərəfindən işğal olunanda biz onda göyə baxandaydıq. Mən o sosial şəbəkəmdə yazıram, hər şey yazıram. Gecə qaranlıq, alov göyə çıxdı birdən Mutudarədən. Gecənin qaranlığı qıpqırmızı olub. Göyçə gölün əsən külək, bu gördüyünüz kəndlər, evləri ermənilər yandırırdılar. Mutudara qasmaqlı işğal olunmuşdu, Mutudaranın evlərini yandırırdılar. Güclü külək əsirdi. Oradan əsən külək bu kənddən qalxan külü və bu kənddə yanıq iyisini Göyəbaxan kəndində bizə çatdırırdı. Təsəvvür edirsiniz, nəyə dönmüşdü? Gecənin qaranlıq qırmızı qızarmışdı. Qardaşım İlham Batalyonun qərargah rəisi idi. Hərbi hissə komandirimizlə bərabər, getdilər onlarla bərabər. Kəndə çatmamış, yəni ki, o vaxt buradan giriş yox idi. Çünki yol açıldı, düz Başkənd Ermənistana birləşdi bura əldən gedəndən sonra. Çünki bura, belə deyək də, yeganə maniyə bu kənd idi. Bu zastavamız bizim burada yerləşirdi. Zastava buradaydı. Oradan gəlib bura çatmamış, amma onlar bunları qoyub gedirlər. Polkovnik Cahangir Rüstəmovla qardaşım İlham Əliyev, batalyon qərargahı gəlirlər tezən Göyəbaxana. Gəldi komandir Sadiqəm gəl, nə istəyən elə, necə istəyirsən elə. Mutudərə qasmaqlı bizə qayıtmalıdır. Götür ikərən BMP-ni, geç sənə yaxşı yol. Demək Cahangir Məhəm, məndə xəritə yoxdur, xəritə ver. Neyinirsən xəritəni, mən sənə bələtçi verirəm. Zülfüqar kapitan, baş leytan Zülfüqar Abbasov da mənə qoşdu. Zülfüqar, gəl Dilqəmə yolu göstər. Bizə gəldi bura. Gələndə yolda bir qadınla rastlaşdıq. Qadın yapışıb ki, o əlindəki tüfəngin birini mənə verir. Deyirəm, ay xala, bu tüfəng deyil, avtomatdır. Yox, tüfəngin birini. Nəysə, onda arvad başladı. Ay, qadın alım, ay, mən buralı döyləmə, filan yerdə filan şey var. Gördün, mindin o səpli şey var, ondan biraz balacaqsı. Bilirdim ki, Gədəbəy batalyonda BMD-lər olub. Bayvay maşını desantı, desantın döyüş maşını. Bu qalıb ermənilərə, bu və digər səhvdən qalıb ermənilərə. Ay, bir an zırıltı var, sənkindən böyük. Mən də piyadanın döyüş maşını, bundan böyük nədir, tankdır, o vaxtı olan texnika budur. Uzun lülülü biri var, Ərdağın başında. Mən bildim, məndə olan məlumata görə, Ərdağın başında bizim KS-19 markalı topumuz var. Nəysə, Ərdağ o deyir, yüksəli 1967 metrə. Bu arvad deyir, mən də özüm üçün fikrimə canlandırıram, nə ola bilər, nə ola bilməz və s. və ilaxır. Və təxmini, mən özüm üçün təxmin elədim ki, nələr var burada. İndi mən deyəcəm, ermənilərim burada nələri var idi. Biz hücumələrin nələri var idi, erməni hücumələrin bizimkəri nəyi və biz hücumələrin ermənilərin nəyi var idi. Biraz gəlir, rəhmətli İskəndərlə, qıradla gedir. İskəndər hara? Mutu dərəsinə. Biraz gəldi, gördüm, hərbiçi paltarını insanlar səpələnə gedirlər. İkisi burada, üçü orada, biri orada, belə. Ay, kimsiniz, hara gedirsiniz? Biz Bozqurtlarıq. Gəldi, bura çıxdıq. Gəldi, bura çıxdıq. Hələ çatmamış, uzaqdan. O, hələ kəndə bura çatmağa xeyli qalmış. Biləm ki, Ərdağın başında var. Qəlpəli mərmilərlə 4-5 mərmi attım ora. Dağın başına bir partlayış. Aydın məsələdir. Partlayış samballıca deməli mərmi işlərin üstə düşüb. Detonasiya olunub, mərmi öz işini görüb. Detonasiya olunub qutardı. Detonasiya olmuş mərmini götürüb təzən topa qoyub atmaq qəti qadağan yol verilməzdir. Deməli mərmi lülənin içində partlayacaq. Nə qadağan bir sözlə. Gəldik, yerləşdik bura. Bir az zəhmət olmasa oranı çəkin. O qaz turbasını görürsünmü? Bala gedirik, sarı qaz turbası. Sağ tərəfdə qara bir dam kimi şeydir, görürsünüz. Biz buradan baxanda sol tərəfdə mənim çıxdığım yerdir. Mənim mövqəyim oradır. Oradan çıxıb atırdım bura BMP-1-lə. Piyadanın döyüş maşını təzən qayıdırdım öz yerimə. Ermənilər hücum eləndə burada bizimkilərin nəyi var idi? Ərdağının başında 100 mm-lik KS-19 markalı top. Bu qəbir sandığı görürsünmü? Zəhmət olmasa oranda çəkin. Qəbir sandığın üst tərəfində, o tərəfdə. Orada 37 mm-lik avtomatik gəmi topu, zenit topu, gəmi topu. Sonra gəlirdi bura. Bəs burada nəyimiz vardı? Aşağıda, o vaxt bu səngərlər yox idi, bu səngərlər sonra qazılıb. Burada 2 ədəd BTR-70. 4 oldu mu? 2 ədəd
D44 markalı 85 mm top 6 oldu mu? Bir adet BMD 1, yəni desantın döyüş maşını 7 oldu mu? Bir adet əldə qarma nus qurğusu 8 oldu mu? Və bir adet də avtomobil tiqaç, AT59 deyirlər avtomobil tiqaçı. Onun üstə quraşdırılmış zenit pulemiyotu 30 mm-lik. Oydu. İçində dolu mərmilər və s. və yaxud nurs mərmiləri. 9 dənə Bayova 7-ci texnika, Daşqın müəllim. Ermənilər hücum elədilər. Zəhmət olmasa oranı çəkin. O yolu görürsünüz. O yoldan tanklarla hücum elədilər və piyadalarla hücum elədilər. Ata-ata gəldilər. Təbii ki, təlim görməmiş. Nə olsun əlində silah var? Təlim görməmiş insanlar istər-istəməz mandıraca düşür. Biz misal üçün təlim keçəndə əlimizə verirdilər təlim qumbarasını, tank üstümüzdən keçir, gəlir dağılın tankı atarsan. Yəni artıq hər şeyi görürdük. Minə belə partı, güllə belə atılır, toplar belə elir filan ki, təlimlərdən biz keçdik 4 il, 3 il işə, ali məktəb. 6 ildə, qardaş, Ukraynada poligonlar, çöllər, zavodlar, silah qarma zavodu, texnika qarma zavodu, Sovet İttifaqının gəzə-gəzə getdiyi hər yerini. Çingiz Məmmədov, polis Asif, Muhtud Ərəli Topçu Rasim, daha unuduram da görür 31 il keçir, zarafat deyilir. Burada iki doğulanlar var, heç kim deyilməz ki, yoxdur. Heç kim deyilməz ki, yoxdur. Var, Allah onların hamısına can sağlığı versin, onlara eşq olsun. Atışlar aşamı, qüvvə qeyri bərabərə, komandirləri yoxdur. Beləliklə, məhz bu səbəbdən Muhtud Ərəli getdi. Deməli, etibarın bir, kombatla rota komandirin həbsəliyib aparmağa. O bir təxribat, ikinci təxribat. Qəfil hücumumuzu qarşısına aldı, vurub da şey elə bilərdik. Üçüncü təxribatda qardaşım, axşam saat 18:00 radələrində az qüvvə ilə bizi burada qoydu, çıxı getdi. Təxminən 15, 18, 20 nəfərə qədər qüvvə. Maraqlı odur ki, gecə atışanda gördüm, mən o qadın mənə deyirdi, tüfəngin birini ver. Gördüm ki, avtomat əlində atır. Ay xala, səni bura kim göndərib, haradan gəldin? Ağırın alın, dəyin mənə, aralaş, anar olur. Asın neysə mən, bir tərəfdən gülmək durur, bir tərəfdən his durmadın. Gördüm, özü gəlirdi, deyilsin demədim. O qadın sağ olsun, bugün özünü görməsəm də onu deyirəm, adını da bilməyəm, qoy hamı bilsin ki, Azərbaycan qadınları tomris qeyrətli qadınlardırlar. O qadını mən İsalı kəndində gördüm. Buranın biraz aşağı düşəndə orada. Oradan özü gəldi, döyüşdə də iştirak elədi, necə lazımdır. İndi nə vurdu, vurmadı, onu bir Allah bilər. Amma ən azından əskərlərimiz yanı qalıb erməninə güllə atdı. Yəni, bu da sizə bir stimul verirdi, hə? Ooo, stimul. Adam geri çəkilər. Belə şey görəndən sonra mümkündür. Təsəllən ki, etibarı getdi. Ermənilər gördülər ki, qüvvənin bir hissəsi aralaşdı, getdi. Özü görürsünüz, buradan hər şeyi necə müşahidə eləmək olur. Atışma biraz da qızışdı. Artıq mərmilər tükənirdi məndə. Saat 10-a yaxın, 11-ə işləmiş, mərmilər tam tükəndi, qutardı. Məcbur olurdum ki, geri çəkilmə əmri verim. Məcbur olurdum. Bu vaxt elə diqqət müəllim, kimsə mərmi gətirib. Mərim əvəz edilməz ambar rəisim, silahçıda ambar rəisim, balayın mübarəsi. Bir neçə yeşik mərmi gətirmişdi. Gözüm görür ki, ermənilər üstümüzə gəlirlər. Gördüm ki, görürəm, ya dala çəkilməm məcburiyyətləyim, neyim? Ya hamını güdacı verməliyəm texnika qarşı, ya da ki, çəkilməliyik də. Ən azından sağ qalaq şey, sonra hücum eləyib, nəsə elə bilək. O gətirdə baxmadım, qəlpəlidir, yoxsa kumulyativ. Nə gəldi, doldurdum, atdım ermənilərə tərəf. Nə gəldi, doldurdum, atdım. Bunlar elə bildi ki, mən nəsə taht keçdətdim, bunları yaxına buraxıb vurdum, neynədim, neynəmədim. Ona görə çəkildilər. Bir də maraqlı moment oldu ki, bu aşağı yol var, oradan bu yol gedir, aşağı ora çatır. Deməli, mən qərar aldım ki, çıxım, oradan bunları vurum. Bir balaca açıq mövqəyə çıxım vurum, çünki onlar evlərdən atırdılar. Gördüm, evin damından pulemiyotunu atır. Evin damından vuran kimi yun, zat, parça-parça adamın meydi uçdu, getdi ölçünün dalına. Adamı yox, ermənin meydi. Növbətdə doldurdum, topu aşağı indirəndə gördüm, bir dənə qara şeyin, hava qaralıb. Dağından kimsə mənə nəyəsə atı, alovu gördüm, qumbara atanıymış. Alovu görək ki, mən də kropkanı bastım. Onun atdığı mərmi piyadanın döyüş maşının altına düşdü, mənim atdığı mərmi onun gizləndiyi şeyə dəydi. Sən demə bu 6 tonluq su bakı, su bakı deyirəm, yanacaq bakı. Dəyməyi ilə gördüm, 4-5 nəfər alovlanıb nəyəsə qaçırlar. Yanacaq tökülüb bunların üstə,
biraz qaşlar yıxıldılar. Düz bir kontuziya aldıq, silkələnmə, beyin silkələnməsi, ora burada ona baxmırlar. Vəziyyət çox gərgin həddə çatmışdı. Ermənilərin də qabağında duruş gətirə bilmirdi. Əlimə nə keçdi atırdım. Daha uşaqlar demirəm, gətirib mərmi gətirir. Nə gətirlər doldurub atıram ki, elə bizə səs gəlsin ki, hələlik bunların qabağında səhərə kimi duruş gətirək. Bir on gördüm tankların səsi gəlir. Qazaxdan tanklar köməyə gəldi. Baş leytenant Salmonov Eldarın başlığı altında 2 ədəd tank və 1 ədəd PDM-2 gəldi köməyə. Tankların səsini eşidən ermənilər daha hücum fikrindən dayandılar. Zamanında köməyə çatdılar. Rusların sözü var, deyir, loşka daroji kabedu. Deyir, qaşıq abed vaxt qiymətlidir. Abeddən sonra mənim nəyimə lazım o qaşıq. Əgər mən abed eləyib yemişib qutarmışamsa. Zamanında çatdılar, artıq biz qüvvələndik. Daha geri çəlmək hücum lazım idi. Səhər saat 8-də bir balaca hazırlaşdıq, motorların yağına təzən baxdıq. Bizdə yanacaq suyu materialları ambar rəisi vardı, xidmət rəisi vardı, qəmbər dayı. Yağı gətdi, bir balaca hamısı əlavə elədik. O müddət ərzində rəhmətli İskəndər gözləmədi, biraz qabağa getdi qıratla. Getdi, indi burada ağacları imkan vermir görməyə. Gəldi döngənin birində dayandı, çünki qarşı tərəfdən ermənilər bunu vurmaq istəyirdilər. Uşaqlar, mən bunu gördüm, dedim, mən dayanma getdik. Elə gəldim, gördüm, erməni topunu aşağı indirib bunları vurmaq istəyir. Atan kimi topun dalına ki, heyət bir balaca uçmağı öyrəndilər. Olan o topu haradaydı? Bura qoymuşdular. Burada. Qabağı qoymuşdular. Uşaq yerini dəyişib qabağı qoymuşdular. O buradan üz aşağı ki, vursun, yolu vursun, bəli. Yolu vursun. Mən də oradan gəldim, bunu buradan vurdum. Demirəm, o topun biri salto vurdu. O özünə dəymirsə, atılıb düşür düşsün də. Lazım olan şeylər xarab olmursa, bu yenə döyüş aparmaq qabiliyyətinə malikdir. Neysə, atəş açdım, bu dayandı. Oradan belə gedib dönəndə, uca bunu burada, dalındakıları, uca da salamat qalanlar vardır, gəlib meydələri aparmaq istəyən, neynə, onlar da açdım, getdi o içində anlam. Gəldim, çatdım bura. Uca PDM-i sürdüm, o başa apardım, o başa. Artıq tank yox, şey yox, BMW-də burada yanıb, külə dönüb, əriyib gedib materialı. Maşını görürsünüz gəlir. Onun dal tərəfdə pavarot var, döngə. Oradan piyadanın döyüş maşını gəldi. Bir də o bir tərəfdən. Orada vışqaları vardı. Belə. Biri oradan gəldi. İkisi də oradan mənə atdılar. Onlar kumulyativ mərmi atdılar. Unudurlar ki, kumulyativ mərmi neçə metrdən sonra samalikvidasiya özü-özünü partladır göydə. Yəni ki, 670 metrə də. Burada nədir ki? Hava xəttindən buradan 670-dən çoxdur. Mən də qəlpəli mərmi qoydum, atdım. Üstündəki piyadaları açdılar. Və bunlar da tələm-tələsi döndərdilər, sürüb getdilər. Bir az da qabağa getdim. İndi aşağı düşəndə göstərəcəm. Dərələrlə insanlar, insan yox, ermənilər gedirlər. Dərələrlə. Mərmilər komuna atırdım. Komuna. Amma elə ki, sizə nə deyim, 8 avqustda bizi buranı götürdük. Məzahir Üstəmanın meydini orada mən gördüm. Burada düzəldiblər, abidə düzəldiblər. Amma onu aşağıda, buradan təxminən belə gedəndə 100 metrəyə qədər gedirik, 70 metrə, 100 metrə arası, o buradadır. Orada onu işgəncəni öldürmüşlər. Elə gəldim, qaldım orada, sol tərəfdə. Bir də onu görəm, əşəyi, bunun meydini də görmüşəm, əsəbləşirəm ki, insan-insanə belələnməz. Götürmüşsən əsəyir, yaxşı ol, gülləli öldürür. Bu işgəncə nəyə lazımdır ki? Vəhşisən, nəsən, insan adlandırırsan, insan nə qədə olmasa. Ancaq bunlarda insanlıq yoxdur, insanlığın kənar bir varlıqdır bunlar. Gördüm, məşə, pavarotdan dönüb, insan, daha doğrusu, erməni sürüsü gəlir. Sürü, hərbiçi demirəm, nədən, başkənddən qaçanlar. Sürücü mexanik dünənki zərbələrdən sonra özünə gəlmir. Kontuziya yoxdur. Oturdum BMP-yə, bayaq göstərdim, hündür yerdən saldığımız aşağı. Düşən kimi, polnu razvorat ermənilərin komuna. 400 metrə qədər o yoldur, məsafədə o pavarota qədər. Əz gəzəsən, 50 nəfərdən çox. Onların şəkillərini bir neçəsən, daşqın məlum, mən sizə vermişəm. Amma dayanmaq olmazdı. Dayansam, mənə qumbaratana vurardılar. Hə, biri vardı, qumbaratana hazırdı. Belə danlaşı, marşı, start və zariyadı bağlayırdı. İmkan tapmadı başa çatdırsan. O da əzildi, getdi. Ondan sonra dala qayıtdım. O PDM-in qabağından qaçanlara taxılın içində başladım əzməyə. Əzəndə
Taxıl istəyən əkizlərin baba bu sinə hündüründə idi ha. Sinə hündüründə, həmin il taxıl elə idi ki, ürəyin istəyən, aşkın məlum. Axırıncı iki nəfəri əzəndə aşağı səndəmə dərəymiş. Bunlar qaçdılar, tormoz verdim, dönmək istəyəndə mümkün olmadı, BMP qarşı dərəyə düşdüm. Çətinlə çıxdım, iki ədəd F1 qumbaram vardı, ikisini də atdım bunlara. Yavaş-yavaş yaxınlaşıram bunlar tərəfə. Eləmi ki, bayaq dünən mənə qoşulan, bayaq adını qeyd eləmi Fazil Xasməmmədov. Komandir, komandir gördüm, ha, belə bir yerin altından çıxdı, cin kimi yerin altından. Deyirəm, nədir? Necəsən, deyirəm, yaxşıyam Fazil. Gəldi bunlara çatdıq, görəm, biri belə uzanıb, belə parmağımla görəm, biri də belə uzanıb bunun üstə, bir-birin üstə belə uzanıblar. Aşağıdakı belə, üstəki belə uzanıb belə rəngi ağarmışdı, belə mən gördük ki, qalmışam başın üstə belə. Belə çeyilib mənə baxdı, belə elədi. Fazil dedi, neyinim komandir, deyirəm, vur da. Vur. Bir maqazin güllərini bıraxdı oncaya. Deyirəm, dayan da, mən dayan deyirəm bu atır. Mən dayan gözlərlə bərar, ömründə insan öldürməyə adam birdən-birə kiməsə güllə vurur. Meyə tərpənir, bu elə bir ki, komandir görürsən sağdır, komandir görürsən sağdır. Deyirəm, sümüyü qırır, tərpənir də, bu tərpənəcək də. Və nə bilmirsən, bu adamdır, bu, nə qədər olmasa. Təzən dala qayıtdıq, artıq zastava bizdədir. Hələ 92-ci ilə Ağdamda uzun dərə sıqlatları var, yadırsadırmı, suanları yaşlanırsa. Ora dağıdılanda Gədəbəy cəmaatı, icra hakimiyyəti, cəmaatı nəyi var oradan daşımışlar bura? Əlləri nə kəsir, gözləri nə gönül, hamısını daşımışlar. Bəzən heç lazım olmayan şeylər də burada var da. Mən gəldim zamanda bunun hamısını çeşidlədim, düzəltdim, ora, bura filan, filan, filan. Sağ olsunlar, bu olmasaydı mən haradan alacaqdım bu boyda sursatı? Haradan alacaqdım? Cəmaatınla, deməli burada bizim qələbəmiz Gədəbəyin rəhbərliyi ilə, cəmaatı ilə 50-50-dir. Onlar yığmasaydı bu sursatı, biz qələbə qazanamazdıq. Əgər bu silah sursatı düzgün istifadə edən olmasaydı, yenə qələbə qazana bilməyəcəkdik. Təsəvvür edirsiniz? Onlar ürəklərini qoydular ortaya, biz də ürəyimizi qoyduq ortaya. Ürəklər birləşəndə bunun qafağında heç kim tutmur gəlir. Eşq olsun vətən övladlarımıza. Nə deyim, xalqımız bizim basılmazdır, Daşkın müəllim. Məğlub edilməzdir. Bu xalq birləşir, ha. Cənab prezident demişkən, heç kimcə qalib gələnməzdir. O dəmir yumruğu prezidentimiz göstərdi də. Deməli, biz güclüyük də. Kim bizə qalib gələ bilir? Heç kim. Erməni kimdir? İtimiz. Nə deyir məni?